yeşil olsa bile yani hiç pişman değilim. Sen kimsin? Nökte nökte. Herhangi bir iş hal-hazırda işlemiyorum. Qayıbar məktəbdə nə qayıb olacaq? Baxma məncə də yəni çox qatı oluram da. O nə hayat maraqlı oluram ha? Yenə də sürünürsən, o marağa yəni dəymir. O imtihanlar falan. Valla mən sizi tanımıram. Allah minnet. Ne desen güzel. Yani bu ülkede hakikaten de okuyan insana değer yoktu da yüz yüze görürsüz. Ortağın köşe. Valla ne inirəm ya ortama sert ezenden durup eziyet vereceğim özüme. Boş boşuna sonra da yani bəhrəsini görmeyeceğim sen. Öyle o imtihan streslerini demirəm. Her şey puldan keçir. Məncə her şey puldan keçmir. Her şey ağıl sayesinde olur. Oxumayıp bir çox şeyler edən insanlarımız da var da yani. Boş söhbətlərdir. Bax, hansı universitet? Məncə insan özünde bir şey olmalıdır yani. Yuvaylıq olmalıdır. Başka necə deyim o sözü? Nasıl yetim yaşıyor? Salam 3. Salam 1. Hayır sözüm. Allah bakın. Size bir şey deyim de. Bir şey. Oxuyan insan, oxuyan sakit, yəni hərəkətli olmayan insan. Oxusa nə yazar yəni? Oxuyub o qədər şey sakit evdə oturanlar var ki, işsiz gücsüz evdə oturanlar var ki. Dedim bir şey. Ama sana bir söz deyim. Buyurun, mənə bir söz deyin. Röya yatıp, röya işleyerek ona göre. Özün seç. Oxuyub evde oturursan demek yani ki oxuyub evde oturursan yani işin olmur da. Oxuduğun sahə üzrə iş tapa bilmirsən. Bağlamağı düşünürüm bir şey. Bu arada fiksizsin gözüm belədir. Oxumayın. Oxuyub heç nə bilməyəcəksiniz, oxumayın yani. Yoxsa oxuyub mal-mal gəzəcəksiniz, oxumasanız öz vaxtınızı. Gözün qapağı sudur, su deyil. Zəhərdir, sən oradan biləsən. Lazım siz ixtisasları. Məncə elə deyil. Lazımı lazım siz ixtisas deyə bir şey yoxdur. İxtisas ixtisasdır da, ne əlaqəsi var? Peki bu gün ya. İşləmirəm. Kəndçiyəm. Yox,
başqa məsələdir. Mən onu demirəm. İşləmək istəyirsən, yox. Ama məsəl üçün müəlliməyinin həkimi deyirəm, düzdür. Həkim də bu şeyi oxuyub, əziyyət çəkib. Müəllimə də bu şeyi oxuyub, əziyyət çəkib. Həkimin elə yəni, şey olur ki, elə bir şey olur ki, ya şansı gətirmir, ya həyatda nəyisə gətirmir, işləyə bilmir bu insan. Nə olsun bilir bu işi, işləyə bilmir yenə də bu insan. Müəllimdə də olur eyni şey. Biz niyə bir şey danışırıq? Ən çəkirəm bir şey, bəsdirəm. Söhbət dəyişək, bezdirmişək. Axmaq söhbətindən çıxdıq. Ayrıq ərəm bir yerim. Mən zəməkdə. Başmış, yoxsa telefonu. Hürmətsizlər, yabanlar, bilmirlər tanışıqlarına. Şeysizdən yazmaq olmuraq. Niyə olmur ki? Sizə salam. Çox salam ediyə görə. Aa, bu arada kiprik qaynağı istəyirəm, dostlar. Prosto bir siz niyə eləmirəm? Çünki evdən bayra çıxmıram. Allah da öz xeyir. Avtobus olumsuz. Xeyir, xeyir, xeyir. Dedim, lə, niyə evdən bayra çıxmıram? Niyə qoyun boş-boşuna öz kipriklərimi təşələcək? Bunun əvvəl şey, kraska, şotkasıdır. Bunun əvvəl üzünün şey, kraska sözüldü. Başa düşmürəm, ya Allah, nə deyir? Bundan uzun şey, kraska, şotkası. Hə! Oxudum. Mən şey demirəm ki, belə promoy demirəm ki, promoy shit olur. Buralarını istəyirəm. O da ki, öz kipirlərimi təşələcək deyət eləmirəm.